qapılar bağlanır. Növbəti stansiya Nəsimi. The doors are closing. The next station is Nəsimi. Nəsimi stansiyası. Nəsimi station. Qapılar bağlanır. Növbəti stansiya Azadlıq prospekti. The doors are closing. The next station is Azadlıq prospekti. Azadlıq prospekti stansiyası. Azadlıq prospekti station. Qapılar bağlanır. Növbəti stansiya Dərnəgül. The doors are closing. The next station is Dernagul. Dernagul stansiyası sonuncudur. Xahiş olunur vaqonları tərk edin. Hörmətli sərnişinlər, vaqonlardan düşərkən əşyalarınızı götürməyi unutmayın. Dernagul station. This is the last station. Please leave the train and do not forget to take your belongings.